Hər vaxtınız xeyir. Efirdə TV Aktualdır. 44 günlük vətən müharibəsi və onun tarixi nəticələri daha bir həqiqəti də ortaya çıxarmış oldu. Prezident İlham Əliyev hələ 2003-cü ildə qarşıya qoyduğu və bəyan etdiyi strateji hədəflərin əldə edilməsi üçün istər beynəlxalq miqyasda, istərsə də ölkə daxilində ardıcıl, düşünülmüş siyasətini səbr və təmkinlə həyata keçirməklə güclü dövlət konsepsiyasını da reallaşdırmağa tam nail ola bildi. Elə tarixə qovuşmuş 44 günlük zəfər savaşı da ölkəmizin baş tutmuş, müstəqil və güclü dövlətçilik əsaslarına malik olduğunu dünyaya göstərmiş oldu. Mövzunu bugünkü qonağımız beynəlxalq idarə etmə üzrə tədqiqatçı Əhməd Əlili ilə davam etdirəcək. Əhməd müəllim, xoş görürük sizi. Mətəlim, çox sağ olun. Əhməd müəllim, ictimai rəyin öyrənilməsinə dair tədqiqatların bugünlərdə açıqlanan nəticələrinə əsasən, əhalimiz, vətəndaşlar, ümumiyyətlə xalqımız bu 44 günlük vətən müharibəsi dövründə dövlətin, xüsusilə də Prezident Cənab İlham Əliyevin fəaliyyətini çox yüksək qiymətləndirir. Siz də bir vətəndaş olaraq bu ictimai rəyə əlavə olaraq nələri qeyd edərdiniz? Mən deyərdim ki, yəni ki, bu nəticəyə gəlmək üçün bu sosioloji sorğudan əvvəl də bəlli idi ki, bax belə bir nəticə olacaq. Ona görə də sosioloji sorğu o rəqəmləri açıqladı, amma əslində qalsa o məfhumun özü bəlli idi ki, hətta proqnozlaşdırılan idi ki, bu cür böyük qələbədən sonra bu cür böyük qələbəni Azərbaycan xalqına bəxş etmiş bir liderin nəinki indiki zaman çərçivəsində, hətta bundan sonra bir mən deyərdim ki, əsr, iki əsr ərzində elə reytinq elə bir səviyyədə qalacaqdır ki, bu əbədi bir fenomenə çevriləcəkdir. Mən hətta əminəm ki, oxşar sosioloji sorğular bu dəqiqə Gürcüstanda, belə Ermənistanın özündə keçirilsə, Rusiya məkanında keçirilsə və ümumiyyətlə keçmiş MDB məkanında Azərbaycan coğrafiyasını, yəni xalq olaraq bilən ölkələrdə keçirilsə, mən əminəm ki, orada da elə cənab prezidentin reytingi kifayət qədər yüksək olacaqdır. Çünki Azərbaycan tərəfi həm hərbi cəhətdən, həm siyasi cəhətdən elə bir hazırlıq nümayiş etdirdi ki, indinin özündədir, yəni ki, uzun müddət keçməsinə baxmayaraq, müharibənin bitməsinə, uzun müddət keçməsinə baxmayaraq, hal-hazırda regionda olan xalqların əksəri bunun təsiri altındadır, bu qələbənin təsiri altındadır və onlar bir mənalı olaraq, yəni ki, elə cənab prezidentin bu zamana kimi oynadığı rolu Azərbaycan mətbuatına yanaşı və dünya mətbuatından da görürlər. Cənab prezident özü bu 44 günlük müharibə zamanı daim mətbuatın ön cəbhəsində oldu. Həm demək hərbi cəbhədə mübarizə apardı, həm də informasiya cəbhəsində mübarizə apardı. Ona görə də onun fəaliyyəti elə bax ayrı-ayrı istiqamətlərdə işıqlandırıldı. Ona görə də əminəm ki, yəni ki, o sorğu təkcə Azərbaycan cəmiyyətinə aid deyil, Azərbaycan cəmiyyətinin kənarda daha yüksəkdir. Və mən əminəm ki, yəni növbəti bir məqam kimi sorğu keçirilən təşkilatlar əminəm ki, əgər dünya azərbaycanlılar arasında belə bir sorğu keçirsələr, o nəticələr mütləq daha fövqəladə bir nəticələr olar, biz görə bilərik bu məqamlarda. Və bu da hamısı da qanuna uyğundur. Yenə deyirəm, bu cür böyük qələbəni Azərbaycan xalqına bəxş etmiş bir şəxsin populyarlığı artmalıdır. İllər öncə cənab prezident qarşısına belə bir güclü dövlət konsepsiyası qoymuşdu. Bu 44 günlük savaş müddətində Azərbaycan həm hərbi, həm siyasi, həm də diplomatik müstəvidə çox böyük potensial göstərdi və güclü bir dövlət olduğunu dünyaya nümayiş etdirdi. Yəni, deyə bilərikmi ki, artıq Azərbaycanda güclü dövlət konsepsiyası da reallaşdırılıb. Mən yəni, sizin sual cavab verməyə dönətdir, hal-hazırda elə Ermənistan üzərindən qayıdardım. Hal-hazırda Ermənistanda baş verən proseslər artıq Azərbaycan ekspertləri də ardıcı olaraq vurgulayıblar ki, bu 92-93-cü illərdə Azərbaycanda baş verən proseslərin çox oxşarıdır. O vəziyyətdən nə cür çıxacaqlar, kim çıxacaq? Bəlli deyil, mümkün deyil. Azərbaycanda isə bu vəziyyətdən çıxma alındı və təsəvvür edin ki, elə bir uğurlu dövlət quruldu ki, bu 30 ildən sonra özünün ən ümdə demək, ümdə duran məsələsini həll etməyə imkan verdi. Və bu suala cavab kimi ki, mən düşünürəm ki, ən birinci elə adı çəkilməli şəxs bu ümumi liderimiz Heydər Əliyevdir. Yəni onun gəlməsi, hakimiyyətə gəlməsi və hakimiyyətə gəldikdən sonra bir çox hallarda belə deyim, həlli təsəvvür olunmayan problemlərin həlli əli silahsız, minimal maliyyə imkanı ilə Azərbaycanda əli silahlı olan, maliyyə imkanları qat-qat artıq olan belə deyim, dövlətdən kənar qüvvələrin neytrallaşdırılmasını biz gördük. Arda-arda bu özü böyük siyasi məharət tələb edirdi. Dövlət idarəetmə aparatının mərkəzləşdirilməsini biz gördük. Onun effektivliyinin artırılmasını biz gördük. Bu özü çox böyük, yəni həm siyasi bacarıq tələb edir, həm də müəyyən bir o necə deyirlər, o talant olmalıdır. Siyasi idarəetmə talantı olmalıdır.
alınır bu formada. Və əlbəttə ki, ondan sonra Cənab Prezidentin özünün də biz rolunu, yəni 2003-cü ildən sonra 17 illik Azərbaycan tarixində biz həmin o illərdə qurulmuş o başlanğıcların böyük bir siyasi və maliyyə kapitalına çevrilməsini biz gördük və xüsusilə də nəzərə almaq lazımdır ki, o Azərbaycana gələn neft gəlirlərinin uğurlu istifadəsi, onların lazım olan istiqamətə yönəldilməsi və burada təkcə yəni ordunun texnikasının alınması ilə yanaşı ordunun özünün müəyyən bir vahid kimi yetişməsi bu özü vacibdir. Amma bununla yanaşı mən düşünürəm ki, hərbi siyasi müstəvidə olan məqamları da biz nəzərə almalıyıq. Həmçinin də yəni deyirəm o BMT Təhlükəsizlik Şurasındakı addımlar ki, Azərbaycan atdı, elə İslam Əməkdaşlıq Təşkilatı ilə bir yerdə BMT Baş Assambleyasında vaxtilə 2008-ci ildə olmuş qətnamələr. Yəni bu onu özü göstərir ki, bax o güclü dövlət konsepsiyası çərçivəsində Azərbaycan elə ən azı son 17 ili mən götürürəm. 17 ildə ardıcı olaraq həm hərbi istiqamətdə fəaliyyətini optimallaşdırır və düzgün istiqamətdə aparır. Həmçinin siyasi və beynəlxalq idarə etmə komponentləri olan bu, mən indi sadladığım bir asırlamaq istəməzdim. Onların bax, düzgün olması özün Azərbaycan siyasinin müəyyən bir effektivliyini təmin etdi ki, o da Dağlıq Qarabağ münaqişəsini, mən deyərdim artıq çox asan əldə olunmasını gətirib çıxardı. Biz arzulardır ki, bunlar hamısı şəhidlərimiz olmadan olsun, amma bu, necə deyirlər, Azərbaycan xalqının bir sözü var ki, torpaq uğrunda ölən varsa bu vətəndir. Yəni, bax, bu prizmadan yanaşdıqda başqa bütün parametrlər, bu 44 günlük müharibə çərçivəsində bütün parametrlər hər şeyin nə cür uğurlu olduğunu və Azərbaycan xalqının çoxdan gözlədiyi o sevinci yaşamağa nə qədər haqq etdiyini göstərdi. Əhməd müəllim, uğurlardan danışdınız. Təbii ki, bu uğurların əldə edilməsində çox doğru, düzgün hərbi, siyasi və diplomatik planlamanın da böyük əhəmiyyəti var. Hansı ki, bu baxımdan biz cənab prezidentin fenomenal bacarığını biz görmüş olduq. Əlbəttə. Bilirsiniz, yəni mən ünsiyyətdə olduğum o beynəlxalq elə ekspertlərlə də mən bağlı yəni ki, onların mən rəyi əsasında hətta bu suala cavab verərdim. Çünki mən onların rəylərindən mən görürdüm ki, elə tək Azərbaycanın bu seçdiyi o müharibə zamanlaması ki, var idi. Yəni, o özü nə dərəcədə uğurludur. Burada nəzər almaq lazımdır ki, Ermənistan Azərbaycan istiqamətində ardıcıl provokasiyalar edirdi. Amma Azərbaycan tərəfi hansı provokasiya cavab vermək lazımdır, onu çox düzgün seçdi ki, bax, mən bu provokasiya cavab verəcəm. Və elə bir dövr ərzində oldu ki, bu, biz bilirik ki, yəni, Avropa istiqamətində olan ölkələrində Azərbaycana dəstək təmin olundu. ABŞ istiqamətində olan ölkələrində biz gördük ki, yəni, müəyyən mənada elə digər ölkələrində müəyyən Azərbaycanla münasibətləri nəzərə alaraq müəyyən qədər kənarda durdular, öz problemlərinə başları qarışmışdı. Yəni, bu istiqamətdə təkcə bu zamanlama. Elə bir zaman çərçivəsi idi ki, bu 30 il ərzində elə bəlkə də belə deyir, ömürdə bir dəfə düşən şans var idi ki, həmin şans idi və onu görmək, planlaşdırmaq və o istiqamətdə hərəkət etmək bu özü müəyyən bir istedad tələb edən məqamdır və bunu yenə edirəm. Mən bu ümumiyyətlə sizin verilişiniz zamanı bu səsləndirdiyim fikirlərin bir çoxu elə bu çox hallarda bu xarici kolleqaların ünsiyyət zamanı meydana çıxan tezlərdir. Bu Azərbaycan artıq ekspertlərinin, Azərbaycan tədqiqatçılarının dediyi sözlər deyil. Bir çox məsələlər vardır ki, orada o siyasi çeviklik nümayiş etdirmək, müəyyən sülh məramları buraxmaq və onun ardınca dərhal da onları monitoring edə biləcək ölkəni dəvət etmək. Bu özü müəyyən bir siyasi çeviklik nümayiş etdirir ki, nə dərəcədə siyasi və diplomatik cəhətdən burada çeviklik tətbiq olundu. Hal-hazırda Azərbaycandan kənarda belə səsləndirilir ki, regionun lideri bir mənə olaraq Azərbaycandır və onun lideri İlham Əliyevdir. Düzdür, bəzi ölkələr bunu artıq qısqanclıq nümayiş etdirirlər, özlərini lider etməyə çalışırlar, amma bir var sözdə deyilsin, bir də var ki, burada konkret olaraq bizim əlimizdə artıq hərbi uğur var, diplomatik uğur var, iqtisadi uğur var və bütün bunlar hamısı Azərbaycanın növbəti yüzilliklərdəki uğurlarını da şərtləndirir. Bir məqamdır. Əhməd müəllim, çox sağ olun. Təşəkkür edirik. Minnətdarım, çox sağ olun dəvətçi. Bəli, Prezident İlham Əliyev qurucu, birləşdirici, Azərbaycan xalqının bütün istək və arzularını həyata keçirən, öz siyasətində xalqımızın milli maraqlarını ən ali məqsəd kimi görən və xalqın bir mənalı dəstəklədiyi, etimad göstərdiyi liderdir. Heç şübhəsiz ki, o həm də Azərbaycanın ərazi bütövlüyünün bərpası ilə nəticələnən 44 günlük savaşın ən böyük qəhrəmanlarından biri və qələbənin şəriksiz müəllifidir.
Odur ki, Prezident İlham Əliyev həm də Azərbaycan tarixinə düşmüş milli qəhrəman adına layiq tarixi şəxsiyyətdir. ATV Aktualdan bugünlük bu qədər. Siz isə sağ olun, salamat qalın.